yakın. Yolun qırağı hamsızdır. Nə bələdiyyə maraqlanır, nə icra maraqlanır. Dəfələrlə vurğulanır, deyilib ki, bəs yol mədəniyyətdir. Bu elə eləyin, bu yoldan düzgün istifadə edə bilək. Kanalımıza bir neçə gün öncə Kürdəmir rayon sakini Əmralı Mütəllimov müraciət etmişdi və bildirmişdi ki, yolun kənarından əkin sahələrinə su gedir. Bu isə asfalt yolu yararsız hala saldığını qeyd etmişdi. Bu barədə kanalımızda video sujet getdikdən sonra məsələ öz həllini tapıb. Belə ki, artıq bugün Kürdəmir rayon Pirili bələdiyyəsi sözü gedən ərazidə suyun kənarlaşdırılması üçün işlər aparıb və yolun kənarından axan su yeni qazılmış kanallar vasitəsilə əkin sahələrinə yönləndirilib. Sağ olsun bələdiyyəmiz, su idarəsi, pay haqqı torpaqlarımızı bəzi ziyanlıqlara görə suvara bilmirdi. Nika yolladılar, heç bir ziyanlıq olmadan əkin sahələrimizi suluya biləcəyik. Çox sağ olun.